Bir parapsixoloq heç vaxt deyə bilməz ki, mən gələcəkdən sizə xəbər verərəm. Bir parapsixoloq bir falçı görücü kimi proqnoz verə bilməz. İnsanlardan da başqa varlıqlar var. Və o varlıqlar insanlara, belə deyək, musallat olurlar. Deməli ki, o cinlər sizinlə əlaqə girirlər. Bir təkcə mənimlə yox, digər parapsixoloqlarla da bəli, əlaqəyə girmək olur. Hər vaxtınız xeyir, kölgədəyik. Qonağımız Əhməd Əhmədovdur. Əhməd bəy parapsixoloqdur. Əhməd bəy, xoş gəlmişsiniz. Xoş gördük. Birinci ondan başlayaq ki, ixtisasınız nədir? Əslində, ixtisasım bir neçədə nədir? Bakı Slavyan Üniversitetinin tərcümə fakültəsini bitirmişəm. Nikolay Kopernik adına Tor Üniversitetinin, yəni Polşada filologiya fakültəsini bitirmişəm. Eyni zamanda Beynəlxalq Tədris və Elmin İnkişafı Akademiyasında parapsixologiyanı bitirmişəm. Parapsixoloq, ekstrasens, medium, bunların bir-birindən fərqi nədir? Əslində, ekstrasenslik, mediumluq parapsixologiyanın bir qoludur. Yəni, bu parapsixologiya, psixologiya kimi böyük bir elm sahəsidir. Yəni, əslində, parapsixologiyanın özü də psixologiyanın qoludur. Ancaq ekstrasenslik və mediumluq parapsixologiyanın qoludur. Fərqləri də tam fərqlidir. Yəni, bir parapsixoloq medium və ekstrasens ola bilər, ancaq bir ekstrasens parapsixoloq ola bilməz. Parapsixologiyada mediumluğa, ekstrasensliyə, ümumiyyətlə, fövqəladə güclərə paranormal xüsusiyyətlər deyirlər. Necə baxırsınız? Yəni, normal olmaya. Parapsixologiya elminin özünə əgər açsaq, bu mənim prizmamdan baxsaq buna, paranormal psixologiya deyərdim mən. Nə üçün? Çünki bir insanın paranormal psixologi olanda artıq paranormal hadisələr baş verir. O paranormal hadisələrə görə onun psixologiyası dəyişir. Düşüncə tərzi dəyişir, həyat dərsi dəyişir, baxış prizması fərqlənir, başqa bir sferadan baxır, negativlərlə yüklənir, həyatı sönük olur bir sözlə. Əhməd bəy, bundan əvvəl ali təhsiliniz vardı. Nə dəyişdi ki, özünüzdə hansı enerjini hiss elədiniz ki, parapsixoloq olmağa qərar verdiniz? Ümumiyyətlə, nə vaxt və necə oldu ki, özünüzdə qeyri-adi bir güc hiss elədiniz? Bu qeyri-adi gücün uşaqlıqdan hiss eləyirdim açığı və heç vaxt heç kimə demirdim. Həm utanırdım, həm də ki, mən daha çox mütaliələr, elmi əsərlər oxuduğuma görə hələ bu sahə üzrə heç bir şey oxumamışdım və bu elmin nə demək olduğunu, bu işin nə demək olduğunu dərk eləmirdim və qavramırdım. O zamana qədər düşünürdüm ki, bu yəqin ki, bir müfhumatdır, bu yəqin ki, bir cahillik sayardım. Ancaq bu elmi öyrəndikdən sonra bunun tamamilə mənim özümün belə tam yanlış düşüncədə olduğumu, həqiqətən bir insanın bu istedanın ola biləcəyini dərk elədim. Nümunə çəkirəm, görürsünüz, siz jurnalistsiniz və çox gözəl danışıq qabiliyyətiniz var. Eyni zamanda, məsələn, mən bayaq dediyim kimi həm tərcüməçiyəm, həm filologam, həm də ki, parapsixologam. Bunların hər biri bir istedaddır. Bir insanda da eynən bu belə olur. Yəni, əgər bir insanın parapsixoloji şuurunun, enerjisinin idarə edilməsi üçün onun epifiz və hipofiz vəzləri işlək vəziyyətdə olmalıdır. Yəqin ki, bu vəzlər haqqında eşitmişsiniz. Bu, beynimizin müəyyən nöqtələrində, müəyyən hissələrində olur ki, hansı ki, bizim enerji axımımızı, enerji yığmağımızı və enerjini idarə etməyimizə köməklik göstərir. İnsanlar sizə nəyə görə müraciət edirlər? Bizə insanlar daha çox müalicəyə, yəni bioenerji seanslarına, çünki bioenerji vasitəsi ilə 3 haldan başqa 90-95% xəstəliklərin müalicəsi mümkündür. Yəni, gəlin, mən sadalayım həmin 3 hallar hansıdır ki, bizim izləyicilərimiz də bunları bilsinlər. 1. Bəzi şiş xəstəlikləri, yəni, irəq olsun, bəzi xərçəng xəstəlikləri. 2. İnfeksiyon xəstəliklər, yəni, bioenerji vasitəsi ilə heç bir mədə bağırsaqdakı qurdu, yaxud da ki, hər hansı bir allergik xəstəliyi müalicə eləmək qeyri-mümkündür, ola bilməz. Və əməliyyata ehtiyacı olan xəstəliklər. Məsələn, nümunə çəkirəm, biri gələr deyər ki, burnumda çəpərəliyi var, bunu düzəldək, bu artıq bioenerji ilə düzələsi bir şey deyil. Yaxud apensitin partidir, bunu düzəldək, bu apensitin əməliyyatı bioenerji ilə mümkün olası bir şeydir. Artıq o cərrahı müdaxilə tələb eləyir.
Amma düşünürsünüz ki, bədənin ruhunu müalicə eləməklə, bədənin həm də fiziki xəstəliklərini müalicə eləmək olar. Bəli. Baxın, mən sizə belə bir nümunə çəkmək istəyərdim. Hər şeydən əvvəl inamdır. Əgər bir insan nəyəsə inanarsa, o sağalar. Nümunə çəkirəm. Bildiyimiz levomekol mazı var. Yəni, o yaraları sağaltmaq, yaraların tez bağlanması üçün, yəni həm iltihab uzadını götürməsi üçün istifadə olunan bir levomekol mazıdır. Hər ikimiz də əlimizi kəsək, bir eksperiment keçirək. Mən inanım ki, o levomekol mazını vurub əlimi sarıyandan sonra məndə infeksiya yara yaranacaq. Ancaq siz inanın ki, sağalacaqsınız və yarım saat sonra açaq. Görəcək ki, sizin əliniz sağalıbdır, mənim əlim infeksiya veribdir. Yəni, bizim bioenerji ilə müalicə seanslarımızda mənim inamım qədər qarşıdakı şəxsin də inamı mütləqdir. Yəni ki, seansı mən keçirdiyim müddətdə mən inanıram ki, o sağalacaq. Şəxsin özü də inanmalıdır. Çünki biz inanmadığımız halda özümüz də xəstə eləyə bilirik. Bəzən tam psixoloji cəhətdən buna yanaşağın inanırlar ki, bəzi xəstələr var ki, məsələn, nümunə çəkirəm, nevroz xəstələri, yaxud da bizim ruhi xəstə adlandırdığımız o dəlilər inanırlar ki, hər hansısa bir məşhur şəxslər, yaxud da ki, başqa biridirlər, yaxud başqa bir varlıqdırlar, bəziləri özlərinə deyir, mən ağacam. Yəni, bu onun inandığıdır, onun inam sferasını, inamını dəyişmək lazımdır, baxış prizmasını dəyişmək lazımdır ki, o yönümdə sağalsın. Və sırf bu işləndə parapsixoloqlar, psixiatrlar məşğul olur. Bir həkimin diplomu var, bir alimin elmi dərəcəsi var, şairin kitabları var. Hər hansı bir ortamda öz fövqəladə gücünüzü nə ilə sübut edə bilərsiniz? Hər hansı bir ortamda əvvəla praktik cəhətdən ispat etmək olar. İkincisi, hal-hazırda bizim Bakı Dövlət Universitetimizin psixologiya fakültəsi var və psixologiya fakültəsinin daxilində parapsixologiya kafedrası var. Yəni, bu tədris olunur. Təkcə bizim öz ölkəmizdə yox, dünyanın bir çox ölkələrində, Amerikada, Rusiyada, Türkiyədə, Ukraynada, Çində, Hindistanda və digər ölkələrdə bu elm kimi tədris olunur. Bu bir elmdir. Hətta bu elm üzrə alimlərimiz, professorlarımız var ki, onlar da akademikdirlər. Yəni, disertasiya yazırlar, öz mövzularını müdafiə edirlər. İnsanlar necə fərqləndirsinlər? Sıradan falçılarla, cin çıxardanlarla, ələm gəzdirənlərlə, həqiqətən parapsixologiya haqqında öyrənən, bilən, ruhu yönətməyi bacaran insanları necə fərqləndirsinlər? Baxın, o görücü falçılarla insanlar necə fərqləndirə bilər? Bir parapsixolog heç vaxt deyə bilməz ki, mən gələcəkdən sizə xəbər verərəm. Çünki bu bir absurd və gülünc bir şeydir. Proqnoz yoxdur sizdə? Xeyr, proqnoz çox cüzi məqamlarda öz hisslərimizə və emosiyalarımıza inanaraq bir söz deyə bilərik. O da ehtimal olar. Ancaq bir parapsixoloq bir falçı görücü kimi proqnoz verə bilməz. Və bir falçı, bir görücü, bir parapsixoloq kimi öz bədən enerjisini və qarşı, belə deyək, pasiyentin bədən enerjisini idarə eləyə bilməz. Yəni, bir falçı, görücü, yaxud da ki, ekstrasens. Ekstrasenslər bəzi məqamlarda bacararlar. Çünki onlar da bir parapsixoloqun qoludur. Ancaq digərləri bacara bilməz parapsixoloqda olan o güclərlə. Açıq bu bir istedaddır, bayaq dediyim kimi, yəni hər kəsin öz istedadı olduğu kimi, bu da bunun istedadıdır, bu sahə ilə məşğul olanların istedadıdır. Çünki müəyyən frekanslar var, müəyyən meditasiyalar var, müəyyən şüuraltı təsirlər var ki, parapsixoloq digərlərindən fərqlənir. Yəni biz bu işin elmini alırıq, amma onlar yox. Cin çıxartmaq necə? Onun da elmi var mı? Gəlin, belə deyəyin. Sırf cin çıxartmaq deməyək, bir insanın bədəninə yüklənmiş negativ enerjidən də danışa bilərik. Bəli, bizim dinimizdə də, elmimizdə də təsdiq edirik ki, insanlardan da başqa varlıqlar var və o varlıqlar insanlara, belə deyək, müsallat olurlar. Bəli, var və onu da çıxartmaq mümkün olur, hansı ki, lazım gəldikdə biz də o işlərlə məşğul ola bilirik. Yəni, biz parapsixoloqlar. Necə təyin edirsiniz ki, hansısa insanın bədənində mənfi enerji var və yaxud da loru dildə desək, cin var? Belə deyək də, qrip xəstəliyini və yaxud digər xəstəliklərin öz simptomları var. Eynən də bir insanın bədənində gözə görünməz bir varlığın, cinin olmasının da öz simptomları var. Əvvəla, bizim keçirdiyimiz seans nəsəsində, məsələn, bioenerji vasitəsində biz onu enerji ötürdüyümüzdə
onda qorxu, həyəcan yaranarsa, bu mütləq şəkildədir. Və yaxud öz müvazinətini itirərsə, bəli, demək onda artıq nəsə var. İkincisi, bir insan özünü tez-tez təkrarlayarsa, yəni bizim müdaxiləmizdən əvvəl, bir insan təkrarlayarsa ki, mən özümü öldürmək istəyirəm, həyatdan bezmişəm, üzr istəyirəm, ayaq yoluna gedib saatlarla orada oturarsa, oraya daxil olanda Allahı zikr eləmək istəyərsə, yəni dini şeylər düşünərsə, güzgüdən özünə çox baxarsa, gəzərkən, yatarkən, namaz qılarkən, əgər namaz qılandırsa, ibadət edərkən, ətrafında, yanında onun nəsə izlədiyini, yaxud onun nəsə oxşadığını, nəsə hiss eləyərsə, artıq bu o deməkdir ki, o insanın ətrafında və yaxud da özündə cin var. Hətta bəzi məqamlarda psixologiya sahəsində yuxu iflici, yuxu paralizi deyirlər. Ancaq parapsixoloji baxımdan da, dini baxımdan da biz bilirik ki, bu cinin şeytanın işinədir vəsvəsə vermək. Gəlib yuxu iflici kimi insana yaşadıb, insanı qorxudub, onu yuxuda paraliz edirlər. Yəni elmi dildə, yəni psixoloji dildə, elmi dildə deməyək, psixoloji dildə bu səbkidədir, parapsixoloji dildə isə bu səbkidədir. Amma buna psixoterapevtlər məsələn paranoid diaqnozu qoya bilirlər, manik depresyon diaqnozu qoya bilirlər ki, həmin hallarda da eyni simptomlar var. Məsələn, təqib hiss eləmək, depresiyada olmaq, məsələn, dərman müalicəsi yazırlar. Siz isə düşünürsünüz ki, onun içərisindəki mənfi enerjini çıxartmaq lazımdır. Bəli. Baxın, mən sizə belə bir nümunə çəkim. Bəli, siz doğru vurğuluyorsunuz ki, bayaq dediyim kimi, məsələn, psixoloji sahədə konversiyon xəstəlik deyilən bir xəstəlik var ki, yəni şəxsiyyətin ikiləşməsi və yaxud da daha çoxlu. Yəni, bir çox hallarda bəzi xəstələr... Şəxsiyyət pozğunluqları var cür-cür. Bəli, yəni o düşünə bilər ki, məndə hər hansısa bir pozğunluq yaranır. Ancaq bu tip məqamlarda şəxsiyyət pozuntusu yaşayan bir şəxs bizim seansları keçəndə, yaxud da ki, başqa biri ilə danışanda, halın bizi tanımır, bizimlə əlaqə saxlayırsa, bizimlə danışırsa, o heç vaxt bizim haqqımızda hər hansı bir məlumat deyə bilməz. Bizdən nəsə bir söz deyə bilməz. Ancaq bədənində fövqəl təbii bir varlığın, gözə görsənməz bir varlığın olduğu halda o bizdən də xəbər verə bilər. Deməli ki, o cinlər sizinlə əlaqə girirlər. Təkcə mənimlə yox, digər parapsixoloqlarla da bəli, əlaqəyə girmək olur. Yəni onların fövqəladə gücü olan insanlarla şeyətə girirlər. Yəni fövqəladə gücü deməyin, epifiz və hipofiz vəzləri daha işlək olan insanlarla bəli. Yəni intuisiyası güclü olan insanlarla ünsiyyətə keçə bilərlər. Tutaq ki, təyin elədiniz ki, kiminsə bədənində cin var. Və siz onunla necə ünsiyyətə girirsiniz? Müəyyən seanslar vasitəsilə. Müəyyən bizim dinimizdə müəyyən dualarımız var. Məsələn, Nas, İxlas, Fələq, Ayətəl kürsü, İnsan surəsi, Bəqərə surəsi və s. surələrdən müəyyən ayələri oxuyaraq onları məcbur eləmək olur ki, bizlə əlaqə saxlasınlar. Yəni, bizlə kontakta keçsinlər. Təsəvvür edək ki, ünsiyyət yarandı. Necə söhbət edirsiniz? Ünsiyyət yarandığı halda bizim, şəxsən mənim birinci işim ona deməkdir ki, çıx bu adamın bədəndən, artıq bunu rahat bıraq. Çünki bir insanın bədənində hansı halda cin girə bilər? Yəni, onu mən açıqlamasını da verim. Bir, sehir və yaxud da cadu vasitəsindən gələrsə. İki, insana aşıq olarsa. Üç, insanın özü də bilmədən ona müsallat olarsa. Fərqli-fərqli üç yolda gələ bilər. Və onların çıxarmağın da yolu hər birinin tam fərqlidir. Məsələn, sehir və yaxud da cadu vasitəsindən gələn bir cini biz bir insanın bədənindən təmizlədikdə, o cinin özü belə tələb eləyir ki, o cadunu çıxart, o sehri çıxart. Ancaq bu, belə deyək də, gedib ona vaxt itirə bilmərik deyə, vaxtımızı onu öldürə bilmərik deyə, biz artıq tam başqa bir səpkidən yanaşıb, onu biz onun bədəndən çıxartmalıyıq. Çünki o insana ağırlıq verir, insana əziyyət verir. Onlar insanın bədənində, təsəvvür edin ki, bir insanın bir cismində iki ruh var. Həm onun öz şəxs ruhu, həm də ona göndərilmiş, yaxud da ki, özü də bilmədən müsallat olan, yaxud da cinin ona aşıq olduğu halda bir insanın bədənində artıq iki ruh olur. O da bildiyimiz kimi artıq bir əldə ki, qarpız tutmaq kimi bir şey olur. Deməli, düşünürsünüz ki, cadugarlar həqiqətən kiminsə bədəninə mənfi enerji ötürə bilər və yaxud da cin sala bilər? Bəli. Baxın,
kompüterlər, texnologiyalar necə sıfır və birlərdən ibarətdirsə, bizim şuur altımız da eləsinə kodlaşmalardan ibarətdir. Yəni, bunu bəzi məqamlarda frekanslar da deyirik, ancaq mən bunu kodlaşdırma olaraq sizə çatdırmaq istəyirəm. Bu kodlaşdırma vasitəsilə şuur altımızı gəlin alın yazısı kimi biz götürəyin, bizim əvvəlimizdən sonumuza qədər olacaq hadisələrin hamısı o kodlaşmada yerləşdirilmişdir. Bu kodlaşdırmada biz ana bətnimizdə olduğumuz, yəni hüceyrə boyda olduğumuz vaxtdan başlayır. Elmdə buna genetik kodlaşma deyirlər. Bəli. Nümunə çəkirəm. Bir insan ana bətnində hüceyrə formasında olduğu vaxtdan onun keçirəcəyi xəstəliklər belə mümkün ola bilər. Genetik analizlər vasitəsilə. Bunu tibb də sübut edir. Bəli, məsələn, yəni ana bətnində infarkt. Bəli, bəli. Yəni bunların hamısı nədir? Genetik kodlaşdırmadır. Və yəni bu cadugər dediyimiz, bu sehrlə məşğul olanlar, hansı ki bu heç də düzgün bir iş deyil, bu işlə məşğul olanlar varsa bu yoldan çəkinin. Bir insanın həyatına müdaxilə eləməyə heç kimin ixtiyarı çatmaz. Bizim hər birimizin öz iradəmiz var. Hər birimizin də öz həyatımız var. Mənim sizin də mənim həyatıma müdaxilə eləməyə ixtiyarınız olmadığı kimi həmin şəxslərində yaxud da digər şəxslərində başqa bir insanın həyatına müdaxilə etməyi düzgün deyil. Düzgün deyil, ixtiyarları yoxdur. Gücləri varmı? Bu gücləri hardan alırlar onlar? O gücləri bayaq vurğuladığım kimi o kodlaşdırma vasitəsilə, yəni indi onların da öz təhərləri var ki, eləyirlər ki, açıq mən başına məşğul olmadığım üçün onu bu sualın cavabını daha dəqiq verə bilmərəm. Çünki bu işi mən bilmirəm. Onu bəzi cadugərlər var ki, məsələn, bax, cindarlar deyək, gəlin. Cinlərlə işləyirlər. Cinlər vasitəsilə insanlara pisliklər eləyirlər və yaxud da ki, yaxşılıq elədiyini düşünürlər. Ancaq bu belə deyil. Əhməd bəy, qayıdaq xəstəliklərə, konkret olaraq hansı xəstəlikləri sağalda biləcəyinizdə iddialısınız? Mənim praktikamdan götürsək və mənim baxış açımdan baxsaq, bioenerji daha çox, daha güclüdür sinir, əsəb və damar, qan damar problemlərində. Daha çox effektivlidir, yəni daha tez bir zamanda öz effektini verir. Digər xəstəliklərdə də eynən effekti alırıq, ancaq o biraz vaxt alır. Necə ki, nümunə çəkirəm, biz həkimə geçək, analiz verəcəyik, analizdən sonra həkim təyinat verməlidir, biz dərmanımızı almalıyıq, dərmanımızı içməliyik, o müddət ərzində biz sağalacaqıqsa, eynən də bioenerji də belədir. Yəni, mən bir seans keçirəm, birinci seansdan, mən nümunə çəkirəm, iflic olmuş bir adam sağalacaq, bütün sinirləri oyanacaq, elə bir şey yoxdur. Bütün insanlar bioenerjini eyni dərəcədə mi qəbul edirlər? Əslində, bütün insanlarda bioenerji var. Ancaq qəbul eləməkləri xeyir. Hər kəsin baxış açısı fərqlidir. Hər kəsin həyatı qavrayışı fərqlidir. Yəni, bəziləri bunu başa düşmək istəyir, bəziləri bunu başa düşmək istəmir. Ancaq bizim bütün hər bir canlı varlıqların hamısında bioenerji var. Yəni, bu insanda da var, heyvanda da var, hətta hüceyrədə belə var. Müalicə proseduru necə keçir? Müalicə proseduru seanslar vasitəsilə keçir. Yəni, pasientin bədəninin təmizlənməsi ilə, ona enerji ötürülməsi ilə, onun bədəndəki xəstə olan orqanı, xəstə olan nahiyəni taparaq enerjinin, yəni həmən o hissədəki negativ enerjinin təmizlənməsi ilə. Əgər bizim nümunə çəkirəm, ürəyimiz xəstədirsə, biz parapsixoloqlar deyirik ki, orada negativ enerji var. Yəni orada negativ enerji yığıldığına görə o ürək xəstədir. Biz o enerjini təmizləyərək ürəyi özünə gətirə bilərik. Yəni, normal vəziyyətinə qaytara bilərik. Yaxud da ki, qaraciyarda tutaq. Deyirik ki, orada qaraciyarda problem var. Nümunə çəkirəm, qaraciyarın piylənməsi var. Qaraciyar piylənməsi, bəzi adamlar düşünür ki, kök olanda adam qaraciyar piylənməsi keçirir. Xeyr, elə araq adamlar var ki, onlarda da qaraciyar piylənməsi var. Qaraciyar piylənməsi maddələr mübadiləsinin korlanmasından yaranır. Düzgün qidalanmamaq. Bəli. Düzgün həyat tərzi keçirməməkdən və düzgün qidalanmamaqdan və maddələr mübadiləsinin pozulmasından. Yaxşı. Qaraciyərdə yaranan piylənmə, maddələr mübadiləsi pozulduğu an qan sirkulyasiyası da pozulur.
Artıq mən bayaq vurguladığım kimi qan sirkulyasiyasını bioenerji vasitəsilə düzəltdiyimizdə qaraciyər öz fəaliyyətinə başlayır və oradakı o artıq pi əridir. Yəni mən nümunə çəkirəm ki, tutalım bu bioenerji bioenerji vasitəsi ilə qaraciyər piləməsi necə müalicə gedir? O ötürülmüş enerji vasitəsinə enerji yolunu tapır, o negatifə doğru irəliləyir və negatifi oradan təmizləyir. Qan axımını, qan sirkulyasiyasını təmizlədikdən sonra bədəndə avtomatik olaraq yenilənmə və sağalma gedir. Biz insanlarda necə əlimizi kəsdiyimiz an dərimiz bitişir və sağalır. Baxın, o bizim insanların sağaltmaq intuisiyası var. Eynən də bioenerji vasitəsi ilə biz onu cəldləşdiririk və sürətləşdiririk. Bunu hər kəs edə bilməz, ancaq bu işlə məşğul olanlar edə bilər. Hansı xəstəlikdən sağalmış xəstələrimiz olub, belə deyək? Bir çox xəstəliklərdən sağalmış xəstələrimiz olubdur. Yəni, bu son zamanlarda nümunə çəkin, dünən elə bir xəstəmizin seansı bitdi. O xəstəmiz mədəaltı vəzdən və mədədən əziyyət çəkirdi. Yəni, mədəsində səpkilər olurdu. El dilində desə joqa olurdu. Göynəmələri olurdu. Onlardan biz müalicə elədik bəli. Yəni onun seansı dönəm bitdi və o sağaldı. Əhməd bəy, özünüzə kömək edə bilirsinizmi? Xeyr. Bəzi məqamlarda bəli, ancaq ümumilikdə xeyr. Yəni özümə ancaq öz bədən enerjimi təmizləyərək, yəni xüsusi meditasiyalar vasitəsilə enerjimi təmizləyib bədəmdəki ağırlığı götürə bilərəm. O neqativi bədəmdən ata bilərəm. Halsızamsa belə deyək də, halımı, keyfimi yerinə qaytara bilərəm. Ancaq digər hər hansı bir xəstəliyimi müalicə edə bilmərəm. Məsələn, hal-hazırda mənim belimdə qrijalar var, amma onun müalicəsi mümkün deyil. Ancaq o tərzə müalicə edə bilərəm ki, mən bioenerji ilə bərabər fitoterapiya, yəni bitkilərlə loğman kimi, bitkilərlə də müalicə seansları keçiririk. Yəni, o bitkilərlə müalicə seansı ilə bəli. Yəni, özüm-özümü sağalda bilərəm, yəni bitkilərlə. Amma başqalarını onurqada problemlərə, protuziyaya görə, məsələn, orada onurqadakı yırtığa görə müalicə edirsiniz, eləmi? Bəli, bioenerji ilə. Orada sırf bioenerjidir, artıq heç bir bitki orada ona kömək eləməyəcək. Biz ona ancaq köməklik göstərə bilərik bu səbəbdə bitki ki, onun hər hansısa bir bitkidən dərmanlar düzəldib, yaxud məlhəmlər düzəldib, bundan yaxaraq onun o hissəsindəki ağrıları azalda bilərik ki, əgər o protruziyadır, qrijadır, siniri sıxarsa, keymə, ağrılar verərsə, bəli, onu yəni enerjidən əlavə, bioenerjidən əlavə o bitkilərlə, o məlhəmlərlə ağrısını azaltmaq olar, kəskin ağrıları saxlamaq olar. Müxtəlif aparatlar var həmin o bioenerjinin ötürülməsini, vəzifəsini yerinə yetirən müxtəlif cür aparatlar var başqa ölkələrdən gəlmiş və orada o aparatlarla işləməkdə kurslar keçmiş, sertifikatlı da insanlar var ki, bu cür müalicələr çoxdur. Həmin aparatların ötürdüyü biotokla insanların, yəni sizin kimi insanların ötürdüyü biotok arasında hansı fərq var, hansı daha xeyirlidir, belə deyək? Əlbəttə ki, insanların ötürdüyü biotok daha çox xeyirlidir. Çünki o aparatın ötürdüyü biotok, biotok deyil, sadəcə olaraq tokdur. Biotok canlı olmaq, yəni bio canlı olmaq deməkdir. Yəni canlı bir enerji ilə o aparatın, cansız bir aparatın ötürdüyü enerji heç vaxt bir ola bilməz. Çünki biz insanlar öz enerjimizi kainatdan alırıq. Onlar da əllərini, məsələn, öz əlcəklər yenirlər və düşünürlər ki, o bədənin enerjisi ilə birləşərək ötürülür deyə onu bioenerji adlandırmaq olar. Əgər o həqiqətən bədənin enerjisini həmin aparatla birləşdirə bilərsə, onda effektiv olar. Ancaq yenə təkrar edirəm, sırf bioenerji, yəni bu sahənin mütəxəssisi kimi ola bilməz. Elə bilin ki, bir var maşın öz-özünə irəliləyir, bir də var maşın arxadan itəliyə-itəliyə aparırıq. Əlbəttə öz-özünə geçsə daha sürətli gedəcək. Əhməd bəy, yenidən qayıdaq mənfi enerji məsələsinə. Bir insandan o həmin mənfi enerjinin, cin dediyimiz o mənfi enerjinin çıxdığını necə hiss edirsiniz? Avtomatik olaraq bayaq vurguladım sizə ki, mən ona yaxınlaşdığımda, bioenerji ötürdüyümdə onda qorxu hiss yaranırsa, o hiss yaranmır. Və o insanın rəngi, ruhu özünə gəlir, əvvəl ruhəsi dəyişir, artıq bir növ özünə qayıdır. Yəni, psixologiyası özünə qayıdır. Dünənə qədər özünü öldürmək istəyən bir şəxs artıq özünü öldürmək istəmir. Həyata daha xoşbəxt və nikmin baxır.
Bundan da biz əmin ola bilirik və sırf parapsixoloqlar, yəni o üçüncü göz məsələsi var, o bəsirət gözü, yəni biz onları eşitmirik, həm də görürük və duyuruq, onun getdiyini də hiss eləyə bilirik. Bu da bir istedaddır, bu da bir vergidir, bu da talantdır. Həmin cinin həmin bədənə yenidən qayıtmayacağına nə qədər əminsiniz? Əminlik vermək mümkün deyil. Heç kim söz verə bilməz ki, o cin bir daha ona qayıtmayacaq. Çünki o cin, biz bilmirik, o insanın bədənə gələn cin nə vasitəsilə gəlib. Əgər bayaq dediyim kimi sehir vasitəsilə gəlibsə, həmin adam bir də gedib sehir elətdirəcək, o bir də gələcək və bir də təmizlənməlidir. Bir də başqa cinlərin insanlara aşiq olmaq məsələsini deyiriz. Bəli, onu da keçirəm. O aşiq olub, ondan artıq biz onu dəf eləyiriksə, o da bir daha aşiq olmaz ona, artıq nifrət eləyəcək ona, yaxın gəlməyəcək. Bir də özü də bilmədən musallat olarsa, eynən. Ancaq o sehir vasitəsindən gələnə 100% qaranti vermək olmaz ki, bir də gəlməyəcək. Bəli, bu belə bir seans keçirmək olar ki, belə bir təklif eləmək olar ki, həmən şəxsə müəyyən meditasiyalarla, müəyyən enerji təmizləmələri ilə, müəyyən özü-özündə, özü-özlüyündə bizim köməyimiz olmadan və müəyyən bayaq vurğuladığım kimi dini ayinləri yerinə yetirərək onlardan qoruna bilər. Məsələn, din elmində rüqiyə deyilən bir elm var. Duaları suya oxuyaraq içmək, yaxud da ki, bir insanın üzərinə oxuyub üfürmək bu rüqiyə elmi adlanır. Onlar vasitəsilə bəli, 80% özünü qoruya bilər. Digər 20% isə özünün iradəsindən asılıdır. Yəni, iradəsi ümumiyyətlə, cin iradəsi zəif olan adamı gələr tutar. Heç vaxt güclü olan adamı gələr tuta bilməz. Hansısa bir ortamda olanda, orada mənfi enerjilərin, yəni cinlərin olduğunu hiss edirsin? Bəli. Cinlər ancaq insanların bədənində mi olur, yoxsa məsələn... Ətrafda da olurlar. Yəni onların da öz həyat tərzi var, onların da öz yaşayış tərzi var. Yəni, əvvəla nəzərinizə çatdım ki, cinlər biz insanlardan əvvəl bu dünyada yaşayan varlıqlar olubdur. Yəni, bizim Adəm baba adlandırdığımız ilk insan Adəm yaranmamışdan əvvəl bu dünyada yaşayan onlar idi. Sadəcə olaraq sonradan biz gəlmişik bu dünyaya. Bunu indiyə qədər hansı elm sübut eləyib və yaxud hansı insan sübut eləyib? Bunu hansı insandan da əlavə, bunu din sübut edir. Bunu elə bizim parapsixologiya elmimiz sübut eləyə bilir. Cin şəklində, cin adlandıraraq, yoxsa mənfi enerji adlandıraraq? Əlbəttə ki, cin adlandıraraq, çünki o bir varlıqdır. Parapsixologiyada? Bəli, biz onu olan bir varlığı necə inkar edə bilərik? Yəni, negativ enerji ilə cin tam fərqli bir şeydir. Negativ enerji, məsələn, mən hal-hazırda sizi əsəbləşdirim, yaxud da ki, sizə öz negativimi ötürüm, öz bədbinliyimi, öz yorğunluğumu ötürüm. Ötürüm deyəndə, yəni, hiss elətdirim sizə. Avtomatik sizi negativ yüklüyürəm. Bu, o demək deyil ki, mən sizin bədənimizə cin saldım. Ki, mən o işlə məşğul deyiləm, bunu bacarmıram. Ancaq negativlə cin tam fərqli bir şeydir. Negativ adı üstündə negativdir. Cin amma adı üstündə cindir. Yəni, siz tamamilə təsdiq edirsiniz ki, həqiqətən cin deyilən bir varlıq var. Və onlar bizimlə birlikdə yaşayırlar. Bəli. Və biz onları görmürük. Gəlin, mən sizə belə bir sual verim. Sizin bədəninizdə ruh var. Ruh var. Yəni, bu öz da... Öz ruhunuz. Bəli. Var. Enerjim var, mənim bir enerjim var. Baxın, yanlış xatırlamıramsa, Amerika alimlərinin keçirdiyi bir araşdırma nəticəsində məlum olub ki, bir insan öldükdən sonra onun çəkisi 200 qram azalır. Yəni ki, onlar isbat edirlər ki, bu insanın ruhudur. Ancaq bəzi alimlər deyir ki, bu ola bilməz, axı insan öldükdən sonra şişir. O şişirsə necə onun çəkisi azala bilər. Yəni ki, bizim hər birimizin bədənimizin ruh olduğu kimi, biz əgər buna inanırıqsa, cinlərin də var oluşuna inanmalıyıq. Çünki bu dünyada təkcə yaşayan biz deyilik. Amma bütün yaşayanlarda biz görürük, sizin iddia elədiyiniz cinlərdən başqa, biz bütün yaşayanları görürük, heyvanları, ağaçları. Cinləri niyə görmürük? Çünki adı üstündə gözə görsənməz varlıqdır. Onu siz görmürsünüz, amma görə bilən insanlar var. Yəni, siz cinləri görürsünüz, elə mi? Formasında... Formasında görmək olur, bəli. Məsələn, hansı formada olurlar?
formaları müxtəlif olur. Yəni onlar istədiyi cildə girib gələ bilərlər. Məsələn, hər hansı bir pişiyin, itin, heyvanın yəni cildinə girib gələ bilərlər. Müxtəlif həcmdə ola bilərlər. Yəni nöqtə qədər kiçik, yəni insandan da böyük ola bilərlər. Yəni hətta insandan böyük olduqları da var, olanları da var. Tutaq ki, kimsə özünü rahat hiss edir və siz əminsiniz ki, onun bədənində cin var, amma o bir parapsixoloqa və yaxud bir cin çıxardana müraciət eləmir. Necə olacaq axırı? Əgər mən ona əmin olsam ki, onun həqiqətən bədənində belə bir şey var, ona bildirmədən ona kömək eləyərəm. Əgər bu istedad məndə varsa, mən necə bir insana kömək eləməyim? Psixoloqlar niyə parapsixoloqları qəbul eləmir? Qəbul eləmirlər deyəndə ki, xeyr, qəbul edirlər, ancaq bəzi məqamda bizlə razılaşmırlar. Məsələn, yenə qayıdacam həmən mövzuya, psixoloqların o ikili şəxs adlandırdığı o xəstəliyi ki, biz də razıyıq. Mən də deyirəm, bəzi insanlar gəlir, deyir ki, mənim bədəmdə cin var. Baxıram, yəni seans keçirəm, görürəm ki, bunda heç bir şey yoxdur. Artıq mən ona isbat eləyə bilmirəm ki, ay xanım, ay bəy, sizdə heç bir cin yoxdur, o sizin psixologiyanızdır. Siz psixologa müraciət eləməlisiniz, parapsixologa yox. Yəni, hər özünü narahat edən şəxs deyə bilməz ki, məndə bu var, mən parapsixologa getməliyəm. Və bunun da günahı bəzi psixolog və bəzi parapsixologlarımızdadırlar. Ki, onların o yanlış baxışı, yanlış yaxınlaşması, yanlış fikirləri bugünkü gün belə mübahisəli məsələlərə gətirir, çıxardır. Mən bəzi məqamlarda psixoloqlarla razılaşıram, bəzi məqamlarda da psixoloqlar mənimlə razılaşır. Ki, yəni bu insan düz deyir. Siz bir yax filoloq olduğunuzu qeyd elədiniz. Kifayət qədər ədəbiyyatda materiallar var ki, həmin bu məsələlərlə ironiya ilə yanaşıb, çoxlu fırıldaqçıların bu cin məsələsi ilə ortağı, indi də var gündəmdə çoxlu bu cür adamlar var ki, cin çıxarmaq adı ilə hətta bəzilərinin ölümünə səbəb olurlar. Necə ayıracaq həqiqətən insanlara kömək eləmək istəyən bir parapsixoloqla, fırıldaqçılıqla məşğul olan, pul qazanmaq məqsədi ilə fırıldaqçılıqla məşğul olan insanları necə ayıracaq? Gəlin, mən sizə qısa bir nümunə çəkim. Bu həm də gülünc doğuracaq bir hadisədir. Bizim bu yaxınlarda bizim qardaş ölkəmiz olan Türkiyədə bir özünü cinci hoca adlandıran bir şəxs bir qadının bədənindən cin çıxartmaq adı ilə qadına 100 şallaq vurub. Və qadın vəfat edib. Yəni, bu, əgər sosial şəbəkələrə baxsanız, son günlərin gündəmində olan bir hadisədir. Əlbəttə ki, onunla mənim keçirdiyim seansa gəlib baxan adam artıq tam fərqli görür. Mən insana yaxınlaşmadan sadəcə onun söhbət edərək, müəyyən enerjisini, aura təmizliyi edərək, yəni aurasını təmizləyərək, müəyyən dualar vasitəsilə onu təmizləyirəm. Mən ona yaxınlaşmıram. Uzaq. Necə sizlə uzaqdayamsa, eynən də onunla. Ancaq bir insana gəlin, sənə şallaq vuraq, əlini qolunu bağlayaq, ağacla döyək, nə bilim, çıxanı yandıraq, ona dağ basaq, nə isə yandıraq, ona dağ basaq, təbii ki, bu gülünc doğuracaq bir şeydir. Yəni, onu biz cisminə zərər vururuq, onun içindəkinə zərər vurmuruq axı. Tutaq ki, ingilis əsirli bir parapsixoloq, ümumiyyətlə, xristiyan bir parapsixoloq da bu işlərlə məşğuldur mu? Əlbəttə ki. Və o zaman o hansı dualar oxuyur? Mən belə deyək, İslam dinindən, yəni müsəlmanam, İslam dininə sitayiş eləyirəm. O da xristiyandırsa, öz dininə sitayiş eləyir. O dinində özünə uyğun duaları var. Deməli, bu yəni, daha çox dini ritualdır. Dini ritual deyil, xeyr. Mənasına baxsaq, açıqlamasına baxsaq, biz Allahdan kömək istəyirik. Yəni, Allahı zikr edirik. Əgər həyatını sevən, Allahını sevən bir gəlin insandan götürürəm mən. İnsan digər bir insana zərər vurar. Xeyr. Ancaq eynən də onlar bir cin zərər vurmaz axı, əgər o Allahını sevərsə. O dini inanclı olarsa. Onlar da dini belə inanclı olur. Belə çıxır ki, cinlərin, Allahın cinlərə gücü çatmır. Əlbəttə ki, çatır. Onda niyə bir insanın başqa bir insana pislik eləməsinə İcazə var. Yaxşı, onda bir insan digər insanı vurur, öldürür. Onda niyə Allahın insana gücü çatmır? O gözlə görünür, onun cəzası var. Onun yəni, da cəzası var. Yəni, bu gücləri əgər bizə Allah veribsə, biz onu pisliyə də yönəldə biliriksə, niyə
bunu dini ritualla sağaltmağa çalışırıq, söhbət ondan gedir. Mən bayağı vurğuladmaq, sırf dini ritualla sağaltmırıq, bioenerji seansı ilə də sağaldırıq. Biz onu digər ara təmizliyindən də sağaldırıq. Sırf dini ritualına xeyir, o düzgün deyil, o düzgün yanaşma da deyil. Mümkün olacaq, mümkün ola biləcək bir şey deyil ki, gəlin belə bir söz deyim, bəlkə mən İslam dinine aid olan bir duanı oxuyaram, o da durar baxır, indi gəl çıxart. Demək ne demək lazım? Bədəndən negativi bioenerji vasitəsindən çıxartmaq lazımdır. Artıq burada parapsikolog olmaq lazımdır. Bəzən cin çıxardanlar cinlərlə söhbət edirlər, bu necə baş verir? Bir insanın bədənində, bayaq vurğuladığım kimi, bir cisimdə iki ruh olur. O insanın beyninə qalxaraq və yaxud da onun ürəyini oxuyaraq, onun beynini, onlar telepatiyanı biz insanlardan yaxşı bacarırlar. Cinlər? Bəli. Ona görə insana vəsvəsə verməyi bacarır. Biz deyirik ki, şeytan insana vəsvəsə verir. Şeytanla cinlər eyni qəbildəndirlər. Hər ikisi də alovdandır. Onu bizim dinimiz deyir. Yəni, şəxsən mən onu alov ismində görmürəm. Bura hər hansısa bir formada gələ bilər, yaxud da ki, yəni, düzdür, bura gələ bilməz, bura bağlıdır. Ancaq çöllü olan hər hansısa bir canlının, məsələn, bir heyvanın, pişiyin, itin, sıçanın və yaxud da digər bir varlığın bədəninə girib gəlib bizdən danışa bilərlər. Hətta sizlə də danışa bilərlər. Yəni, bunun üçün sizin özünüz, o istedadı özünüzdə artırmalısınız. Yəni, bu bir istedaddır, bu bir talantdır. Məsələn, siz danışırsınız, nə deyirlər onlar məsələn? Onlar, yəni, indiyənə qədər bu seanslarda 90-95% hallarda onlar, yəni, mən bayaq vurğuladım, ikili şəxsiyyət olanda o insan bizim haqqımızda məlumat verə bilməz. Ancaq bədənində o cin olduğu halda o məlumat verə bilir axı. O adam özü deyir ki, yəni özü demir daha doğrusu, onun içindəki danışır. Adam özü danışır. Adamın özü danışır. Ancaq onu danışdıran özü deyil. Öz beyni deyil. Adam xatırlamır mı o danışır? Xeyr, xatırlamır. Yəni ayrıldıqdır. Seans bitdikdən sonra deyir ki, nə baş verir? Mən deyir, bayaqdan elə bir boşluqdayam. Heç nə xatırlamır. Bunun psixoloqların elədiyi hipnozla fərqi var mı? Əlbəttə var. Hipnoz olunanda insan müalicə olunur. Amma cini bədəndən çıxanda insan müalicə olunmur axı, onu biz bədənindəki digər bir qüvvəni dəf edirik. Əhməd bəy, belə razılaşırıq ki, daha doğrusu belə qərara gəlirik ki, insan öz ruhunu, daha doğrusu öz ruh halını yaxşı saxlamaqla, müsbət enerjilərlə olmaqla daha az xəstələnə bilər. Bəli. Yəni, baxın, gəlin, indi mən sizə psixoloqlardan bir nümunə çəkim. Psixoloqlar hər zaman deyir ki, günə gülərək başlayın. Səbəb pozitiv enerji üçündür. O enerjini psixoloq idarə edə bilməz, ancaq parapsixoloq idarə edə bilər. Yəni, sizin bədəninizin enerjisini biz idarə edə bilərik. Sizə köməklik göstərə bilərik ki, o enerjini siz yeniləyəsiniz, o negativ enerjini bədəninizdən atasınız. Olmaz ki, insanlar o enerjini özləri yönləndirməyi öyrənsinlər. Əlbəttə ki, olarlar, onu öyrənmək lazımdır. Bəyax vurğuladığım kimi, nümunə çəkirəm, məsələn, mən özüm 5 il xanəndəliyi oxumuşam. Mənim səsim olmasa, mən o muğamı oxuya bilərəm, əlbəttə ki, yox. Məsələn, aşbazları nümunə çəkim, onun o istedadı olmasa, o gözəl yeməyi bişirə bilər, xeyir. Bu, özü bir istedad tələb eləyir, bu, hər kəsdə var, ancaq hər kəs idarə edə bilməz. Bu istedadı praktik bir vəziyyətə çevirmək üçün nə etmək lazımdır? Xüsusi meditasiyalar etmək lazımdır, xüsusi seans keçmək lazımdır. Yəni, mən seans nə nəzər tuturam? Şüur altısını təmizləməlidir, insan öz-özü ilə barışmalıdır, bir növ ruhaniləşməlidir.